Çox keçmişəm bu dağlardan, durna gözlü bulaqlardan, eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu, yarı. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana, odur ki, bağlıyam sana. Hangi səmtə, hangi yana, hey uçsam da yuvam sənsən, elim, günüm, obam sənsən. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, boğar aylar, illər məni, qınamasın ellər məni. Dağlarının başı qardı, ağ örpəyin buludlardı. Böyük bir keçmişim vardı, bilinmir yaşın sənin, nələr çəkmiş başın sənin. Düşdün uğursuz dillərə, nə saylara, nəsillərə, nəsillərdən nəsillərə. Keçən bir şöhrətin vardı, oğlun, qızın bəxtiyardı. Hey baxıram bu dizlərə, ala gözlü gündüzlərə, qara xallı, ağ izlərə, könül istər şeir yaza. Gəncləşirəm yaza yaza. Bir tərəfin bəhri xəzər, yaşılbaş sonalar gəzər, xəyalım dolanar gəzər, gəh muğanı, gəh eldarı, mənzil uzaq, ömür yarı. Sıra dağlar, gen dərələr, ürək açan mənzərələr, ceyran qaçar, cüyür mələr, nə çoxdur oylağın sənin, aranın, yaylağın sənin. Keç bu dağdan, bu arandan, Astaradan, Lənkərandan, Afrikadan, Hindistandan qonaq gəlib bizə quşlar, zülm əlindən qurtulmuşlar. Bu yerlərdə limon sarı, əyir, salır bu dağları. Dağlarının dümağ qarı yaranmışdı qarlı qışdan, bir səngərdi yaranışdan. Lənkəranın gülü rəng-rəng, yurdumuzun qızları tək, Dəmlə çayı dök ver görək, anamın dilbər gəlini, yadlara açma əlini. Sarı sümbül bizim çörək, pambığımız çiçək-çiçək. Hər üzümdən bir şirəçək, səhər-səhər ac qarına, qüvvət olsun qollarına. Min qazaqda köhlən ata, yalmanına yata-yata, at qan tərə bata-bata, göy yaylaqlar belinə qalx, kəpəz dağdan göy gölə bax. Ey azad gün, azad insan, doyunca iç bu bahardan, bizim xallı xalçalardan, sar çınarlar kölgəsinə, alqış günəş ölkəsinə. Könlüm keçir Qarabağdan, gəh bu dağdan, gəh o dağdan. Axşam üstü qoy uzaqdan, havalansın xanın səsi, Qarabağın şikəstəsi. Gözəl vətən, mənan dərin, beşiysən gözəllərin, aşıq deyər sərin-sərin. Sən günəşin qucağısan, şeir, sənət ocağısan. Ölməz könül, ölməz əsər. Nizamilər, Füzulilər, əlin gələn, sinən dəftər. De gəlsin, hər nəyin vardır, deyilən söz, yadigardır. Bir dön bizim Bakıya bax, sahilləri çıraq-çıraq, buruqları hayqıraraq, Nərə salır boz çöllərə, işıqlanır hər dağ dərə. Nazlandıqca səhərin külək, sahillərə sinə gərək. Bizim Bakı, bizim ürək, işıqdadır qüvvət sözü, səhərlərin ülkər gözü. Gözəl vətən, o gün ki sən, al bayraqlı bir səhərdən ilham aldın, yarandım mən. Gülür torpaq, gülür insan, qoca şərqin qapısısan.